belə gedəcək. Bəlkə də çox şey var, amma elə də ehtiyac görmürəm, hələ qarşıda oyun var. Sadəcə pis olaraq bildirmək istəyirəm ki, istəməzdik ki, belə bir oyun olsun, belə bir nəticə olsun. Amma problemlərimiz düşünmək adına artıq çoxdur. Necə düşünürsünüz? Bugün komandanın rəqibin adını çəkildi, ümumiyyətlə mübarizə yox idi meydanda. İstək yox idi. Siz nə gördünüz, nə müşahidə edərsiniz? Yox, mənim çox da fikir bildirməyim düzgün olmaz. Yəqin ki, məşqləri fikir söyləyəcək barədə. Çünki biz burada kənardan baxıb, hansı tanışılır, nə bir hazırlaşılır, buna biz müdaxilə edilməliyik. Belə sadəcə kənardan baxıb, bu problemlərin çox olduğunu gördüm. Bu 21 milli komandanın demək olar ki, üstünü təşkil edilməlidir. Qurban müəllim bu barədə deyə bilər. Burdan futbolçu yetişdirə bilir ki, komandada oynatmaq. Yəni, düz qeyd edirsiniz. Milli komanda ən yaxın bazarı olmaq. Yəni, bazarı oyun deyilə, amma bugünkü oyundan, bugünkü gördüklərindən belə bir perspektiv söylə bilərəm, nədə ki, Qurban müəllim, oyunun gedişində dəfələrlə mən fikir verdim, protokola baxırdınız. O doğrusu, axırlarında bir neçə dəfə protokola baxırdınız. Saşqınlıq var idi, yoxsa tanış olmamışdınız oyuncularla? Yox, niyə ki? Hər bir oyuncu tanıyırdı, hər bir oyuncunun adını da bilirdi, hər bir oyuncunun nömrəsini də bilirdi. Sadəcə, bəzi məqamlar var, maraqlanırdı. Təkcə bizim əqtəbə qılınca yox, digərlərin protokoluna baxırdı. Almanın protokoluna baxırdı. Bugün bu milliləşdirmənin əleyhinə də çoxdur. Siz də düşünürsünüz. Yəni sizin gəlişinizdən sonra bu problem həll olunacaq. Necə həll olunacaq? Yəni yenə cəlb olunacaq mı Türk əsilli, Alman əsilli futbolçular yoxsa ancaq Azərbaycanlılar güvənəcəksiniz? Gəlin belə deyək, mən bu yuxarı da fikir bildirdim. Mənim hal-hazırda çox da fikir bildirməyim düzgün olmaz. Yəqin ki, dekabrın ortalarında məhzulat məhz kesiləcək. Orada yəqin sonlara çox olacaq. Yəqin ki, bu oyundan sonra işləyiz ki, necə ağır bir hükumətdə görürsünüz? Mən əvvəl cəmdir, məlum oldu. Ona görə daha istəklə olmalıyıq. Qurban müəllim, özür istəyirəm, bəlkə sual verirəm. Bu oyuna Elçin müəllimə ehtiyac ola bilər ki, Elçin müəllim gəlir də bu 21-in baş məşqçi olsun. Yəni ki, gördü, məsələn, kamerada göstərdi ki, bir test-test oyunla danışıb, məsələ oyun barədə. Yəni ki, ola bilərmi gələcədə belə bir artıq? Yox, fikir bildirməyək, amma ölçüm mənim belə görəm, hələ ki, mənim yanımda.